Qardaşlar, biz bu qardaşın ziyarətinə gəlmişik. Qardaşın durumu ağırdır burada. Allah yastığını yüngül eləsin. Əgər bir yüz varsa, ad familiyası, telefon nömrəsi, valideynlərlə, qardaşlarıyla kömək edəyəm, o qardaşı dəstək olar. Bir də evi komadadır. İnşallah tezliklə sağalar. Almaniyaya mühacirət etmək məcburiyyətində qalan azərbaycanlıların intihara cəhd etməsi halları çoxalıb. Bu dəfəki intihar cəhdi Almaniyanın Hermeskayl şəhərində baş verib. Sumqayıt şəhərində doğulduğu bildirilən 34 yaşlı həmvətənimiz Emil Bağırov Azərbaycana qayıtmamaq üçün özünü yandırıb. Leqat İnteqrasiya Mərkəzinin rəhbəri Əlif Sətəliyevin verdiyi məlumata görə, artıq 6 aydan çoxdur ki, Hermeskayl şəhərində qaçqın düşərgəsində yaşayan Emil Azərbaycana qayıtmaq haqqında məktub alandan sonra bu qərara gəlib. Sosial idarəyə gedən Emillə idarə əməkdaşları arasında mübahisə yaranıb və o ordaca üzərinə benzin tökərək özünü yandırıb. Ağır yanıq xəsarətləri alan həmvətənimiz komaya düşdüyündən təcili olaraq helikopterlə xəstəxanaya çatdırılıb. Reanimasiya şöbəsinə yerləşdirilən xəstənin vəziyyəti ağırdır. Qardaşlar, biz bu qardaşın ziyarətinə gəlmişik. Qardaşın durumu ağırdır burada. Allah yastığını yüngül eləsin. Əgər bir yüz varsa, ad familiyası, telefon nömrəsi, valideynlərlə, qardaşlarıyla kömək edəyəm, o qardaşı dəstək olar. Bir də evi komadadır. İnşallah tezliklə sağalar. Yasaqdır bunu eləmək. Bağırov Elmir, Emil. Hansı şəhərdə yaşayırdı bu? Sumqayıtda. Sumqayıtdan da əslən özü.